Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Xaçmaz rayonu Müzəffəroba kənd sakini 1993-cü il təvəllüdlü xüsusi təyinatlı qüvvələrin giziri Yusif Seyfullaoğlu Əsədullayev özünü yaşadığı evdən asaraq intihara cəhd edib. Bu barədə sosial şəbəkələrdə məlumat yayılıb. Məlumata görə onu xilas etmək mümkün olub. İntihara səbəb kimi rəsmi qurumların ona etinasız yanaşdığı bildirilib. Bir qrup Qarabağ müharibəsi iştirakçısı deputatlarla görüş üçün Milli Məclisə gəlib. Polislərin deputatlarla görüş tələb edərək şikayətlərinin dinlənməsini istəyən müharibə iştirakçılarının rəftarı xüsusi fərqlənib. Onlar veteranları nəzakətlə Milli Məclisin önünə buraxaraq problemlərinin dinlənilməsi üçün yardım ediblər. Müharibədən sağ çıxanlar gəlir evində, icranın qabağında, hamısı da binaların qabağında intiharacat olur. Olmaz. Buna artıq son. İcranın səbəbləri odur ki, evdə vəziyyət durumu pisdir, maddi cəhətdən problemlər var. İş güvəsi yoxdur, sağlamlığı itirir, yarım canlı olur, işlə bilmir, 80 manat təqayüd edir. 80 manat təqayüdlə nə dolanış etmək olar? Əslində, hər şeydən hamı xəbər var. Yəni, bu qazilərin nəyə görə yanında durmur? Bu meydanda yaşamış da, Milli Məclisin önündə zaman çalışmış, hal yoxdur. Amma indi qazilər gəlirdi, hala qazilər. Şəxsən mənim yandıran odur ki, çox şeylər nümayiş göstərirlər ki, vətəndaşı belə qəbul etdi, belə elədi, 5 nəfər elini təmin edir, 5 min yazdırlar. Olmaz axı, yetərli. Çünki unutmasınlar ki, biz tarix yazan igid qəhrəmanlarıq, bizim sayamızda Azərbaycan xalqı yaşayır. Bizim qiymətimizə qiymət verməlidirlər. Əgər vəziyyət yaxşı olsaydı, birinci gündə intiharlar çox olmasaydı, birinci gündə mənim vəziyyətim yaxşı olsaydı, mən burada olmadım. Mən deyə xoş olmam gəlirəm burada. Azərbaycanda E98 supermarkalı benzinin qiyməti qaldırılıb. Məlumatı iyulun 13-də SOKAR yayıb. Şirkətin xəbərində bildirilir ki, cari ilin iyul ayının 12-sindən 13-ünə keçən gecə E95 prim markalı benzinin satışı 2 manat azəyindən, E98 markalı benzinin satışı isə 2 manat 30 qəpik azəyindən həyata keçirilməyə başlayıb. Hazırda ölkədə istehlak olunan benzinin sadəcə 9% E95 premium və E98 super markalı benzinin payına düşür. Son günlər sosial şəbəkələrdə müzakirə olunan məsələlərdən biri də Bakı metrosunda gediş haqlarının artıb-artmaması ilə bağlıdır. Bakı Metropoliteni Qapalı Səhmdar Cəmiyyəti yayılmış iddialara münasibət bildirərək deyib ki, Bakı Metropoliteni GSC-si metropolitendə gediş haqqı qiymətlərini tənzimləmir və belə bir səlahiyyəti yoxdur. Tənzimləmə Azərbaycan Respublikasının Tarif Şurasının səlahiyyətinə daxildir. Qurumdan bildirilib ki, Bakı Metropoliteni Qapalı Səhmdar Cəmiyyəti aidiyyəti dövlət strukturları qarşısında dövrə hesabatlar, o cümlədən maliyyə hesabatını təqdim edir. Gediş haqqı qiymətlərinə yenidən baxılaraq tənzimləməsi barədə Bakı Metropoliteni GSC-dən aidiyyəti qurumlara müraciət ünvanlamayıb deyə qurumdan bildirilib. Meduzanın verdiyi məlumata görə Moskvada muzlulara təlim keçmək üçün hərbi hissə yaradılıb. Nəşrin verdiyi məlumata görə hərbi hissə Sabyanski alayı adlanır və bu bölmə Moskva büdcəsindən maliyyələşir. Sabyanya alayına işə qəbul iyulun 1-dən başlayıb. İşə qəbul şərtlərinə uyğun olaraq 60 yaşdan aşağı kişilər yazıla bilər. Ukraynaya qarşı döyüşmək üçün yazılan muzlu döyüşçülərə ayda 200 min rubldan çox pul ödəniləcəyi vəd edilib. Ay ərzində muzullar Malimo poligonunda təlim keçəcəklər, daha sonra onlar Ukraynaya göndəriləcəklər. Dünyanın ən güclü hava qüvvələrinin siyahısı açıqlanıb. Siyahını ABŞ-da yerləşən beynəlxalq hərbi gücə dair məlumat toplayan Global Firepower adlı internet saytı yayıb. Saytın hazırladığı hesabata əsasən dünyanın ən güclü hava qüvvələrinə malik ölkələri bunlardır. Siyahıya 50 ölkə daxil edilib. İlk üçlüyü ABŞ, Rusiya və Çin tutur. Türkiyə bu siyahının 9-cu pilləsində qərarlaşıb. Şimali Koreya isə 11-ci pillədə. Almanya isə siyahının 18-ci pilləsində qərarlaşıb. Sonuncu 3 yeri isə Özbəkistan, Finlandiya və Sudan tutub.
Şri Lankada baş qaldıran kütləvi etirazlar nəticəsində istifaya gedəcəyi gözlənilən prezident Gotabaya Rajapaksa bugün iyulun 13-də ölkəni tərk edib. Onun hərbi hava qüvvələrinə məxsus təyyarə ilə Maldiv adalarına getdiyi deyilir. Svoboda orqun verdiyi məlumata görə bir neçə gün əvvəl başlayan kütləvi aksiyalara görə Rajapaksa hərbi mühafizə altında idi. Etirazçılar Kolombo şəhərində prezident sarayına baskın etmişlər. Parlament sədri bəyan etmişdi ki, prezident iyulun 13-də istifa verəcək, amma bugün məlum olub ki, o istifasını elan etmədən ölkədən qaçıb. Bu xəbər etirazçılar arasında daha böyük hiddətə səbəb olub. Şri Lankada hazırda ölkə tarixinin ən böyük iqtisadi böhranlarından biri yaşanır. İqtisadi çətinliklər kütləvi aksiyaların tətiklənməsinə səbəb olub. Görünür, Rusiya prezidenti Vladimir Putin keçmişdən ötürü çox darıxıb. Elə bu səbəbdən də özünü hökmdar adlandırmağı düşünür. Artıq bununla bağlı Rusiya Dövlət Duması hesabat da hazırlayıb. Hesabatda deyilir ki, dövlət başçısı vəzifəsinin adı bizi həmişə çaşdırıb. İcra başçısı mənasında prezident termini ilk dəfə yalnız 18-ci əsrin sonunda ABŞ-da istifadə edilib. Bizdə isə tarixi standartlara uyğun olaraq bu tamamilə yeni bir sözdür və kök alana qədər onu təhlükəsiz şəkildə hökmdar ilə əvəz etmək olar, deyə Rusiya Dövlət Dumasının hesabatında deyilir. Belə ki, Dövlət Duması hesab edir ki, ölkə başçısını hökmdar adlandırmaq daha yaxşı olar, nəinki prezident. Beləliklə, Kreml Rusiya Konstitusiyasına dəyişiklik edilməsi və prezident vəzifəsinin ali hökmdar adlandırılması təklifinə baxacağını bildirib. Və sonda sabah olan hava haqqında məlumatı diqqətinizə çatdırırıq. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə iyulun 14-də Bakıda və Abşeron yarımadasında hava şəraiti yağmursuz keçəcək, mülayim şimal-qərb küləyi əsəcək. Havanın temperaturu gecə 22-26, gündüz 33-38, Bakıda gecə 24-26, gündüz 35-37 dərəcə isti olacaq. Atmosfer təzyiqi 756 mm civə sütunu təşkil edəcək. Nisbi rütubət 45-50% olacaq. Azərbaycanın rayonlarında sabah hava yağmursuz olacaq. Şərq küləyi ayrı-ayrı yerlərdə güclənəcək. Havanın temperaturu 21-26, gündüz 35-40, bəzi yerlərdə hətta temperatur 42 dərəcəyə qədər qalxacaq. Dağlarda gecə 8-13, gündüz 26-31 dərəcə isti olacaq. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.